Salam uşaqlar. Büyünləri təbiət dərsidir. Mən Sevda müəlliməyim. Bildiyiniz kimi valideynlər mütləq övladlarının yanında oturmalıdırlar və lazım olduğu halda kömək etməlidirlər. Biz bugün çox maraqlı mövzu ilə tanış olacaq. Bu mövzu ətraf mühitlə uyğunlaşmadır. Ətraf mühitlə uyğunlaşma bütün orqanizmlər üçün vacibdir. Çünki onlar həm yaşamalıdırlar, həm nəsillərini davam etməlidirlər. Bizim də danışdığımız heyvanlar, bunların bədənləri o cür yaranıbdır, o cür düzəlibdir ki, hər bir yaşadığı yerə uyğunlaşırlar. Məsəl üçün, biz bugün dovşan haqqında söhbət eləmək istəyirəm. Dovşanın hansı cəhətləri, hansı xüsusiyyətləri onun yaşamağı üçün vacibdir və ətraf mühitlə uyğundur. Birinci növbədə bilməliyik ki, dovşan öz yediyi qidanı qabaq dişlərindən yüd qırır. Sonra isə bu qırdığını ya ağacın qabığı olacaqdır, ya budağı, fərqi yoxdur, ya yarpağı, o arxa dişlərinə ötürür və bununla o bu qidanı üyüdür və udur və bunun yaşamağı üçün ən vacib şərtdir. Dovşanın uşaqlar gözləri elə durur ki və qulaqları o nə sağa, nə sola çönmədən bütün ətrafını yaxşı görə bilir və qulaqlarınla da bütün hər şey, lap sakit səsi də dinləyir. Ona görə də buna imkan yaranır ki, bunun düşmənlərindən özünü xilas etsin. Bilirsiniz ki, dovşanın çoxlu düşməni var, canavar, tülkü, hamısı dovşanla qidalanır, elə deyilmi? Ona görə də biz bu dovşanın cəldliyindən istifadə edir dovşan və bu cəldliyi nəticəsində özünü xilas edir. Deməli, biz dovşanın 4 cəhəti haqqında danışdıq. Görmə, eşitmə qabiliyyəti, qaçmağını sürətlə qaçır bildiyiniz kimi dovşan, eləcə də yeməkdən ötər dişlərindən istifadə eləməyi və 4-cü cəhəti dovşanın ətraf mühitlə uyğunlaşması onun rənginin dəyişməsidir. Siz bilirsiniz, dovşan səhrada yaşayır, meşədə yaşayır və buna görə də o yaz, payız olur boz rəngində olan torpaqla qarışır və özünü bundan xilas edir. Qışda isə ağ xəzana bürünür və bu ona qarda gözə görünməzliyi şəraitini yaradır. Beləliklə, dovşan özünü xilas edir. Bütün orqanizmlər, biz bu orqanizm dedikdə, bütün orqanizmləri nəzərdə tuturuq. Bitkiləri, heyvanları, quşları, hamısı orqanizmlərdir, elə deyilmi? Bütün orqanizmlər özlərini yaşadıqları mühitə uyğunlaşdırır. Lazım gələn yerdə quş öz yuvasına tərəf uçur. Heyvan isə öz mağarasına tərəf gedir. Amma var elə orqanizmlər, hansılar ki, qaça bilmir. Məsəl üçün, bitkilər. Bu halda nə olur? Necə özünü müdafiə edir bitki? Nədir düşünürsünüz? Onda bu bitki özünə uyğun mühitdə rəngi ilə uyğunlaşır. Rəng isə mən sizə indi istəyirəm göstərim belə bir daş gül var. Bu gül çox maraqlı güldür. Çünki biz onu gördükdə bu gül uşaqlar, o oxşuyur balaca çınqıllara. Bu dəqiqə, iki dəqiqə balaca. Baxın bu şəkilə gördüyünüz kimi, heç buna baxdıqda biz bilərik ki, bu güldür. Əslində bu güldür. Hansı ki, oxşuyur balaca xırda çınqıllara. Amma vaxt gələndə bu gülün çox qəşəng gülləri var. Gəlin, baxaq bu güllərə də. Gördüyünüz kimi, bu çınqıllardan bu cür bəzəkli, yaraşıqlı, qəşəng güllər yaranır. Bu gül özünü nədir müdafiə eləyir? O, uyğunlaşır yaşadığı mühitə. Bundan əlavə bitkilər özünü nədir saxlaya bilərlər. Məsəl üçün, dadlarından. Əgər turşməz soğana, ya bibarın dadına baxsalar, onda biz heyvanlar bilir ki, bunun dadı çox pis olduğuna görə ikinci dəfə o heyvan həmin bitkiyə yaxın durmur. Tutalım qıcı tikəni biz özümüz insanlar götürək. Biz ki, bilirik ona toxunduqda o bizi dağlayır. Əslində onun yarpağının üstündə olan nəzik telləri, tüklər deyirik biz ona. Onlar bunun tikanlarıdır. Qıcı tikənin tikanları.
Biz ona toxunduqda onun tikanları əlimizdə qalır və tikanda olan zəhər dəriyə çökür. Beləliklə bizi dalır. Ona görə də biz ikinci dəfə o tikanə yaxın getmək istəmirik. Eləcə də heyvanlar bilirlər hansı zaman, hansı bitkidən bitki ilə qidalansınlar. Məsəl üçün, siz elə fikirləşməyin ki, təkcə bitkilərin tikanları var. Məsəl üçün, kirpi. Kirpi də özünü öz tikanlarının köməyi ilə müdafiə edir. Kirpilər özünün təhlükə zamanı, göz təhlükəsiz özünü hiss edirlər, o zaman yuvarlanırlar və bütün onların tikanları eşiyə baxır və buna görə də ona da toxunan heyvan olmur. Mən sizə istəyirəm, belə bir söyləyəm, səhrada yaşayan heyvanlar haqqında. Səhrada siz bilirsiniz, çox isti olur, amma ona baxmayaraq burada çoxlu orqanizmlər var. Heyvanlar da yaşayır səhrada, eləcə də bitkilər də var. Bitkilər nə ilə qidalanır səhrada? Oradakı su yoxdur. Siz uşaqlar bilməlisiniz ki, bu yerdə yaşayan, səhrada yaşayan bitkiləri çox uzun kökləri olur və onlar öz kökləri ilə yerin dərinliklərindən bu suyu çəkirlər və bununla qidalanırlar. Afrikada var belə bir ağac, baobab deyirlər bu ağacın adına. Burada da çox sərt şərait var, ona görə də yağış yağdığı zaman bu baobab yağışın suyunu yığır, enlilənir. Ağaç o dərəcədə enlilənir ki, ona yaxın getmək qeyri-mümkündür. Mən istəyirəm bir dəqiqə gözləsəz, sizə bu şəkili göstərim, baobabın şəklini. Baxın bura, bax bu göstərdiyim ağac, görürsünüz onun yanında insanlar da durubdu. Həmin bu insanlar bu baobabın yanında ağacın içi su ilə doludur. Hava ki quruluq olur, bu zaman ağac öz daxilində olan suyu ilə qidalanır və beləliklə özünün şəraitini yaxşıladır və məhv olmur. Yenə heyvanlar bənzətmə ilə özlərini müdafiə edirlər. Bir neçə şəkil, məsəl üçün, sizin kitablarınızda, dərsliyinizdə vardı. Gördüyünüz kimi, Lövfət, indi siz şəkil görürsünüz. Kəpənəkdir bu əslində, amma kəpənək nəyə oxşuyur, nəyə bənzədir özünü? Quru yarpağa. Ona görə də bunu görmək bu şəraitdə, bunu qeyri-mümkündür deyənə də bu, özünü bununla qoruyur. Bir neçə şəkil yenə göstərmək istəyirəm. Məsəl üçün, bu həşarət budağa oxşuyur gördüyünüz kimi, yuxarıda verilən həşarət də onu kimi oxşuyur quru yarpağa. İndi baxın bir dəqiqə bu şəkilə. Burada verilən bayquş, bir diqqət yetirin bu bayquşa. Bu kəpənək oxşuyur bayquşa, elə deyilmi? Çox bənziyir bayquşa. Bayquş yırtıcı quşdur, ona görə də ondan çox başqa quşlar, xırda quşlar qorxduğu üçün bu kəpənəyə yaxın durmurlar. Çünki bayquş, onlar yırtıcı olduğu üçün elə bilirlər ki, bu kəpənək bayquşdur və ondan uzaq dururlar. Çox heyvanlar özlərini zəhərlərinlə də müdafiə edirlər və belə heyvanlara aiddir. Məsəl üçün, ilanlar var, göy qurbağa, hansı ki o da zəhərli qurbağadır. Bu dəqiqə mən sizə təqdim eləyəcəm bu qurbağanı. Baxın uşaqlar, bu qurbağanın dərisi mavi rəngdədir, amma bu dəri zəhərli olduğu üçün bu haqda heyvanlar çox yaxşı bilirlər, bu qurbağaya yaxın getmirlər. Eləcə də para büzən. Gördüyünüz kimi çox qəşəkdir bu parabüzən, amma bu parabüzənə də quşlar yaxın getmir. Nə üçün? Çünki onun çox xoşa gəlməz dadı var və iyi qoxusu var. Bu qoxuya görə də quşlar bundan ona baxmayaraq ki, o öz rəngi ilə bütün quşları cəlb eləyir. Buna baxmayaraq, heç bir quş ona yaxın durmur. Biz necə yayda, yazda, eləcə də qışda bütün orqanizmlər özlərini qoruyur. Məsəl üçün, qışda
bitkilər, ağaçlar necə özünü qoyulur. Xəzan olur və buna görə də yarpaqlar tökülmə nəticəsində bu budaqlar gövdələrini torpaq qoruyur. Budaqlara isə az miqdarda qida lazım olduğu üçün beləliklə onlar qışı çox asanlıqla keçirirlər. Biz sizinlə kəkliyə baxa bilərik. Sizin dərsliklərinizdə bu kəkliyin şəkli var. Bu kəkli yaz vaxtı, yazda, yayda olur çəhrayı rəngdə və bu rəng get-gedə payız gələndə yavaş-yavaş bu quş başlayır ağarmağa. Nə üçün ağarır bu quş? Nə təfkirləşdiniz? Dovşanla əlaqələndirə bilərik, elə deyilmi? Dovşan öz dərisinin rəngini dəyişdiyi kimi, tüklərinin rəngini dəyişdiyi kimi, o qayda kəklikdə öz rəngini dəyişir və beləliklə qışda o gözə görünməz olur və onunla qidalanan heyvanlardan özünü saxlayır. Bütün heyvanlar, bütün orqanizmlər, nə ki var yer üzündə, hamısı özlərini müdafiə edirlər. Onlar gələcək nəsil əldə eləmək üçün hər cür şərait yaradırlar. Məsəl üçün, tısbağanı götürək. Bildiyiniz kimi tısbağa çox yumurta qoyur, amma yumurta qoymaq üçün o bu yumurtalarını sudan çıxmalıdır və quruda qoymalıdır. Quruda qoyan yumurtaların sayı 100-ə yaxındır. Bir tısbağa 100 yumurta qoyur uşaqlar. Amma ona baxmayaraq ki, bu tısbağa 100 yumurta qoyubdur, bunun gələcək nəslindən ən çoxu 2-5 tısbağa böyüsün ola bilər. Qalanları isə başqa heyvanlara yem olur. Ona görə ki, bu yem sistemidir. Biz bu haqda gələn dərslərimizdə mütləq söhbət edəcəyik və bununla bu tısbağa gələcək nəsli o 2-5 tısbağanın köməyi ilə davam edir. Tısbağadan başqa biz bilirik ki, bütün heyvanlar, məsəl üçün, səhrada gecələr yem axtarmağa çıxırlar. Nə üçün? Çünki günorta səhrada çox isti olur və ən böyük səhra heyvanı bildiyimiz kimi dəvədir. Dəvə uşaqlar öz yeməyini donqarında saxlayır. O, bu qidalandığı bir müddət ərzində qidalanır. Yay, yaz çox yaxşı qidalanırlar. Çünki quruluq olduğu zaman bu dəvə belində, tonqarında olan piylə qidalanır və onun suya ehtiyacı o qədər olmur. Dəvəni səhra gəmisi də adlandırırlar, çünki dəvənin əyaqları bu qumda batmır. Biz dəvə haqqında danışdıq, bu ən böyük heyvandır dedik səhrada, amma dəvədən başqa bu səhrada çox miqdarda heyvanlar var. Bu heyvanlar istidən özlərini qorumaq üçün çox dərin quyular qazırlar, çünki, yenə təkrar edəyim, səhra çox istidir, gündüz özdə lap çox olur, burada isti. Ona görə də bunlar bu dərin quyularda gizlənirlər, amma axşam olanda, gecə olanda bunlar bu özlərinin yuvalarından çıxırlar və özlərinə yem axtarmaq üçün bu səhrada dolanırlar. Hər birinin özünə münasib yemi var və daşların altında gizlənirlər istidən özlərini müdafiə etmək üçün. Səhra var, təhrada səhra tülküsü də var. Onun da dərisi günəş rəngindədir demək olar ki, çünki bununla o istiliyini, dərisi kömək eləyir ki, bu tülkü havası istilənməsin dərisinin və bunun köməyi ilə, rəngin köməyi ilə özünü müdafiə eləyir və bu istidən qoruyur. Mənə elə gəlir ki, siz bütün orqanizmlər haqqında çox məlumat əldə etdiniz, çox asanlıqla bu orqanizmlər haqqında danışa biləsiniz və nə cəhətləri ilə, hansı xüsusiyyətləri ilə özlərini müdafiə etməklərini aydın təsəvvür eləyə biləsiniz. Mən çox şadım ki, siz mənə bu dərsi qulaq astınız. Valideynlərin nəzərə minnətdarlığımı bildirirəm. Gələn görüşlərə dək, gələn dəfə biz yeni mövzuyla rastlaşacaq və mütləq dərslərimizə qulaq asın və salamat qalın.